İbn-i Qayyim rahimehullah buyurur ki, "El-qalbu yu'radu lehu maradani aziman." Deyir ki, qəlbə iki böyük xəstəlik üz tutur. İn ləm yetədarakəhuməl abdu təraməyə bihi ilə tələfi və lə buddə. Qul deyir ki, əgər bu iki xəstəliyi dərk etməzsə, bu xəstəlikləri özündən sağaltmazsa, müalicə etməzsə, onun həlak olmasına gətirib çıxara bilər. Və humə ər-riyə vəl-kibr. Bunlar riya və təkəbbürlükdür. Fədəvəur riyə bi iyyəkə nə'budu. Riyanın müalicəsi iyyəkə nə'bududur. Yəni, yalnız sənə ibadət edirik. Və dəvəul kibri və təkəbbürlüyün şəfası, müalicəsi isə bi iyyəkə nəstə'ində. Yəni, yalnız səndən yardım istəyirik. Yəni, insan ixlaslı olmaqla bu böyük xəstəliyi, insanın qəlbini xəstə edən, həlak edən riya xəstəliyini ixlasla dəf edir. Və həmçinin də ki, yalnız Allahdan yardım diləməklə, yalnız Allahdan yardım ummaqla təkəbbürlüyünü sındırır və aradan qaldırır.